Salamlar, vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Kanalın Şefirində Açıq Söz proqramının növbəti buraxılışında qarşınızdayıq. Əziz izləyicilər, bugün məntəqə, eyni zamanda bizi gözləyən hədələr haqqında danışacağıq. Ümumiyyətlə, məntəqədə nələr baş verir? Niyə İsrailin İranı vurması yenidən gündəmə gəlib? Diktatorların növbəti, belə deyək, sanki son nəfəslərini çəkməkdədirlər. Bunun nə qədər real olmasını bugünkü verilişimizdə araşdıracağıq. Eyni zamanda pandemiya dönəmində bəzi ölkələrdə durum dəyərləndiriləcək. Yəni, əslində, elə diktatura və pandemiya bu mövzuda da söhbət edəcək. Amma verilişimizin bugünkü əsas mövzusu İsrailin İrana yaxın həftələr ərzində hücum məsələsinin gündəmə gəlməsidir. Bu barədə yazırlar, deyirlər, amma biz bugünkü verilişimizdə bir də bu məsələyə bir politoloji nəzər istəyəcəyik. Verilişimizin qonağı politoloq Xaqani Cəfərlidir. Xaqani bəy, xoş gördük. Xoş gördük. Mən də sizi və Azərbaycan internet məkanında ən böyük internet resursu olan Kanal 13 televiziyasının izləyicilərini salamlayıram. Çox təşəkkürlər Xaqani bəy. Sağ olun, var olun. Birbaşa mövzuya keçək. İsrail yaxın 8-10 həftə ərzində İranı vuracaq yazmışsınız ötən həftə. Vuracaq mı? Belə deyək ki, o bir politoloji rəydir, nəticədir gəlinən. Ancaq İsrailin qərarlarını təbii ki, İsrail dövləti özü verir. Onun qərarları haqqında dəqiq bilgi sahib olmaq mümkün deyil. Ancaq ortada bir neçə gerçəklik var. Gerçəkliklərdən biri odur ki, İsrailin yeni baş naziri Naftali Bennett BMT Baş Assambleyasında çıxış eləyərkən bəyan etmişdi ki, İran nüvə proqramı sayəsində bütün qırmızı xətləri keçib və İsrail heç bir şərtlər çərçivəsində İranın nüvə silahı əldə etməsinə imkan verməyəcək. İkinci məsələ ondan ibarətdir ki, bütün ekspertlər, hətta İsrail təmsil edən ekspertlər, qərb dövlətlərini təmsil edən ekspertlər bir mənalı bildirirlər ki, İran yaxın bir neçə həftədə, təxminən 10-12 həftəyə belə deyirlər ki, bu ilin sonuna kimi çox güman ki, özünün ilk atom bombasını hazırlayacaq. Ona görə də aydın görsənir ki, İranı bu məsələdən çəkindirmək istəyən dövlətlərin vaxtı qısalır, vaxt azalır. Əgər 3-5 il əvvəl İranın nüvə proqramı bir ehtimal olunurdu ki, nə zamansa gəlib atom bombası hazırlamaq səviyyəsinə çatar. Amma indi artıq bütün ekspertlər o qənaətdədir ki, İran yaxın bir neçə ayda, hətta bəziləri bir mənalı bildirirlər ki, bu ilin sonuna kimi özünün ilk atom bombasını hazırlayacaq. Deməli, buradan çıxan qənaət ondan ibarətdir ki, İsrailin İranın nüvə proqramının qarşısını almaq üçün vaxtı çox məhduddur. Artıq vaxt daralıbdır. Daha heç kəsin qarşısında illərlə vaxtı yoxdur ki, İranla diplomatik danışıqlar aparıb İranı bu işdən çəkindirməyə çalışsınlar. Üçüncü bir məsələ ondan ibarətdir ki, İranın yeni prezidentin anışma mərasimində İranın ali dini rəhbərinin ifadə etdiyi bir fikir var. Deyir ki, keçmiş prezidentin nəzərdə tutaraq deyir ki, ondan qalan yeganə irsin ondan ibarətdir ki, İran xalqı qərbə inanmamağın, qərblə anlaşmanın mümkünsüzlüyü qənaətinə gəldi. Bu da göstərir ki, yenidən diplomatik danışıqlar mümkün olmayacaq və İran özünün o diplomat, yəni belə deyək ki, bir çox hiləgər diplomatiyası vardı. O hiləgər diplomatiyasından vaxt uzatmaq üçün istifadə edərək özünün atom bombasını hazırlamağa çalışacaq. Amma mən əminəm ki, dünya dövlətləri bunda maraqlı deyil. Çin istisna olmaqla dünyanın böyük dövlətlərinin heç biri İranın nüvə silahına malik olmasında maraqlı deyil. İstəyir, bura qərb dövlətləri daxil istəyirsə də region dövlətləri, hətta Rusiyada İranın nüvə dövlətinə çevrilməsində maraqlı deyil. Çünki İran nüvə dövlətinə çevrilən kimi Türkiyə, Səudi Ərəbistanı, Misir, Birləşmiş Ərəb Əmirlikləri kimi ölkələrin də nüvə silahı əldə etmək üçün tam mənəvi hüquqi yaranacaq. Yəni, o dövlətlər də dəfələrlə bəyan ediblər ki, bilirsiniz, Türkiyə də bunu dəfələrlə səsləndirib, Səudi Ərəbistanın rəsmiləri də, ondan sonra Birləşmiş Ərəb Əmirlikləri rəsmiləri də dəfələrlə səsləndiriblər ki, əgər İran nüvə silahı əldə edərsə, bizim artıq başqa yolumuz qalmayacaq. Biz də nüvə silahı yaratmağa başlayacaq. Bu isə o deməkdir ki, Bəşəriyyətin son illər
nüvə silahının yayılmaması ilə bağlı apardı. Bütün işlərin üstündən xətt çəkilməsi demək olacaq və nüvə silahının kəskin sürətdə yayılması demək olacaq. Özü də hansı bölgədə yayılır? Dünyanın ən narahat bölgəsində. Ona görə belə bir bölgədə nüvə silahının yayılmasında dünyanın heç bir dövləti maraqlı deyil. İstər Rusiya, istər Böyük Britaniya, istər Amerika Birleşmiş Ştatları, yəni mən o dövlətləri sadalayıram ki, onlar Birleşmiş Milletler Təşkilatında veto hüququna malik üz dövlətlərdir və İranın nüvə proqramı ilə bağlı danışıqlarda iştirak edən dövlətlərdir. Eləcə də BMT Təhlükəsizlik Şurasının daimi üzvü olmayan, ancaq İranın nüvə proqramında iştirak edən digər dövlət Almaniyada da bu məsələdə maraqlı deyil. Ümumiyyətlə, Avropa dövlətləri bilirsiniz ki, hətta atom elektrik stansiyalarının məhdudlaşdırılması ilə bağlı işlər görürlər. Belə bir zamanda nüvə silahının yayılmasında normal bir dövlət maraqlı ola bilməz. Yalnız Çin, bilirsiniz ki, Çin istəyir ki, dünyada daha çox anti-Amerikan, anti-Qərb dövlətlərin... Nədir, Çinin məqsədi nədir bunda? Çinin məqsədi... O, Çinin Amerika boyda bazarı var. Çinin əsas məqsədi ondan ibarətdir ki, Çin Amerika ilə qarşı-qarşıya gəlmək istəmir. Çin istəyir ki, Amerika ilə qarşı-qarşıya gələcək Şimali Koreya kimi çoxlu dövlətlər olsun. Şimali Koreya, İran, sabahlar hər hansısa bir başqa dövlətlər bunlar... Bir koalisiya yaradır da belə deyək. Bunlar daha çox Çinə manevr eləmək imkanları yaradır. Bilirsiniz ki, Koreya ilə danışıqlarda əsas vasitəçi kimi istifadə olunur Çin. Çindən tələb olunur ki, Şimali Koreya təzyiq göstərilsin ki, o özünün bir sıra nüvə proqramlarından, ondan sonra balistik raket proqramlarından çəkinsin. Eyni işi aydın görürsənir ki, Çin bu bölgədə İran üzərində oynamaq istəyir. Çox ehtimal ki, yaxın şərqdə başqa dövlətlərin üzərində də oynamağa çalışacaq. Bununla, belə deyək ki, Dəlisov dövlətlər yaradır. Həmin Dəlisov dövlətlərlə Qərb arasında anlaşmada iştirak eləyir, söz sahibi olur və bundan da müəyyən güzəşlər qazanır. Bu, bütövlükdə Çinin belə aydın görsənir ki, bir stratejisi var bundan bağlı. Digər tərəfdən əsas məqsəddə özünün ABŞ-ın təzyiqlərindən, təhdidlərindən yayındırmaqdır. Bilirsiniz ki, Tayvanla bağlı Amerika Birleşmiş Ştatları ilə Çin arasında çox gərgin münasibətlər mövcuddur. Tayvanın Çinlə bir dövlət olmasına Amerika Birleşmiş Ştatları etiraz etmir. Ancaq bunun sülh yolu ilə, danışıqlar yolu ilə olmasının tərəfdarıdır. Çinin gücdən istifadə edib Tayvanı özünə birləşdirilməsinə imkan verməyəcəklərini son olaraq Birləşmiş Ştatların prezidenti Joe Biden də ifadə edib ki, buna imkan verməyəcək. Lazım gəlsə, Tayvanı müdafiə edəcək. Belə bir vəziyyətdə Çin təbii ki, maraqlıdır ki, dünyada Şimali Koreya kimi bir neçə Dəlisov dövlət olsun və onların da hamısının Çindən asılı olduğu üçün yəni, Çin onları təsir göstərir. Belə bir sonuç anladım ki, Çin İranın atom silahı əldə etməsində maraqlıdır. Özü üçün belə deyək, cəhbə yaradır. İranın timsalında, Şimali Koreyanın timsalında və yəqin ki, hələ ki siyahi bundan ibarətdir. Amma reallıq bundan ibarətdir. Mənim izlədiyim təxminən bir son 20 ildə MAGATE, xüsusilə Əl-Baradi MAGATE-nin direktoru olan zamanda İrana saysız hesabsız nəzarət missiyaları gəlmişdi. Nətənzdə yoxlayırdılar. Və hər dəfə də sonuç bu idi ki, bu zənginləşdirməni İran həddindən artıq çox edir. Bəli. Bu sənayi, kənd sərfatı missiyasından daha çox atom bombasına oxşuyur. Bəli. Amma sonuç yoxdur ortada. Nə baş verdi? Yenə də eyni mövzu, 20 ildir bu məntəqənin insanlarına bu mesaj verirlər ki, İran atom bombası yaratmaq istəyir, düzəltmək istəyir. İsrail onu vuracaq, biz gedək İranla danışaq olmasın. Bu prosesin bir sonu olmur. Biz ona görə sual verirəm ki, ya bu atom bombası düzəltməyi, o vaxtı mənim məşhur bir Əhməd Nicat dönəmi idi, demişdi ki, farsçası belədir, yəni tərcüməsi, deyir, yaxşıdırsa niyə bizdə olmasın, pissə niyə sizdə var? Belə bir Əhməd Nicadın yanaşması var. Bu proses nəyə doğru gedir və bunun sonucu nə vaxt olacaq? Əhməd Nicadın o ifadəsi ilə çıxış edəcək, onda
BMT üzvü olan dövlətlərin hamısının haqqı var ki, nüvə dövləti olsun. Amma bu nüvə dövləti bilirsiniz ki, ilk dəfə 45-ci ildə Amerika Birleşmiş Ştatlarında, 50-ci ildə isə Rusiyada yaranan, Sovet İttifaqında yaranıb. O zaman cəmi iki ölkədə var idi. Amma sonralar bir neçə ölkədə yayıldı bu burada. Çin, Hindistan, Pakistan, Şimali Koreya və İsrail, Böyük Britaniyada nüvə dövlətlərinə çevrildilər, Fransa nüvə dövlətlərinə çevrildilər. Amma bu dövlətlərin heç biri 45-ci ildə Amerika Birleşmiş Ştatlarının Yaponiya atdığı nüvə bombalarını istisna etsə, hələ heç kim ondan istifadə etməyib və heç kim də onunla kimsə təhdid etməyib. Bilirsiniz ki, Amerika Birleşmiş Ştatları 2-ci Dünya müharibəsinin bitməsindən sonra, yəni Nagasaki'ya, Hiroshima'ya nüvə bombası attıqdan sonra cəmi bircə dəfə İran məsələsində Sovet İttifaqının atom bombasından təhdid edib. Sovet İttifaqı o zaman İrandan özünün ordularını çıxartmaq istəmirdi. Onda bir dəfə təhdid edib ki, çıxarmasanız sizə nüvə zərbəsi indirir. Digər hallarda Amerika Birleşmiş Ştatları bugünə kimi heç kəsi təhdid etmir. O eyni sözləri Sovet İttifaqı haqqında da demək lazımdır. Yəni ədalət namına onu demək lazımdır ki, Sovet İttifaqı heç kimi nüvə bombası ilə təhdid etməyib. Baxmayaraq ki, Sovet İttifaqının varisi olduğunu iddia edən Rusiyanın yeni rəhbərliyi atom bombasından istifadə edə biləcəyi ilə bağlı açıqlamalar verir. Yəni Putin Stalin ilə müqayisədə belə daha çox belə insanlığa ziddə həmin belə başa düşdü. Bəli, bəli, bəli. Çox maraqlı. Çünki Sovet İttifaqının rəhbərliyi heç zaman hər hansı bir dövlətə qarşı bilirsiniz ki, İkinci Dünya müharibəsindən sonra Türkiyə ilə münasibətlərinin gərgin vaxtları olub. Ondan sonra 60-cı illərdə Çexoslovakiya məsələsində qərbinin bir sıra ziddiyyətlər olub, amma hər hansı bir ölkəyə nüvə zərbəsi indirəcəyi ilə bağlı təhdid etməyib. Amma hazırki Rusiya hakimiyyəti bununla bağlı bir neçə dəfə çıxış edib. Bu da Ruslar onunla özlərinə bəraət qazanırlar ki, digər adi silahlarda qərbin üstünlüyü var. Biz qərbin o üstünlüyünü yalnız ilk olaraq nüvə zərbəsi indirməklə ala bilərik. Əks halda məğlub durumuna düşəyib. Məlub olmamaq üçün biz ilkin olaraq nüvə zərbəsi indirmək hüququnu özümüzdə saxlayırıq. Bunu hətta bilirsiniz ki, özlərinin təhlükəsizlik və müdafiə strategiyalarına da daxil ediblər. Ancaq mən ehtimal etmirəm ki, Rusiyanın hazırki rəhbərliyi belə atom olmasını istifadə etməkdə belə deyək ki, qərarlı olsun və yaxud da ki, həqiqətən ürəklərindən keçsin ki, biz bundan istifadə edək. Amma İran məsələsi fərqlidir. İranın bir çox dövlətlərinin çox ciddi problemləri mövcuddur. İstər İsraillərin, istər Ərəb dövlətlərinin aralarında çox ciddi problemlər mövcuddur. Hətta ərazi iddialarına kimi aralarında ziddiyyətlər var. Bu ziddiyyətlər uzun illərdə aradan qaldırılmayıb. Və dövlətlərin heç birində obrisindən hərbi gücü çox olmadığına görə bu məsələdə bir tərəfli qalib gələ bilmir. Amma İran nüvə silahı əldə edəcəsə, onu o rəqiblərindən birinə qarşı istifadə etməyəcəyini heç kim zəmanət vermir. Digər tərəfdən, nüvə dövləti olduqdan sonra istənilən addımı atacaq və hər kəs çəkinəcək ki, artıq bunun nüvə silahı var. Bundan böyük müharibə lazım deyil. Belə deyək ki, məsəl üçün, bugünlərdə yəni özünü sığorta eləyir də belə çıxır. Tamamilə haqlısınız. Məsəl üçün, əgər İranın nüvə silahı hazır olsaydı, Azərbaycan sərhədlərini keçə bilərdilər bu təlimlər vaxtı. Ancaq əllərində elə bir güclü kozor olmadı. Amma keçməsi haqqında da Kaliberas saytı yazdı ki, savaş vaxtı Zəngilan ərazisində daxil oldular və bizim orada 14 kilometr geri çəkilib. Bəli, o faktdır, faktdır. Ancaq o Azərbaycanla toqquşma mənasında deyildi. Sadəcə olaraq Ermənistanın bir müddət çox güman ki, o da Ermənistan rəhbərliyinin müraciət əsasında olub. Ermənistan hər bir rəhbərliyinin müraciət əsasında olub ki, bizə bak qazanır. Mən o cür ehtimal eləyirəm. Yəni siyasi qərar olsaydı onlar oradan çıxmazdılar. Və biz də onları oradan çıxarmaq üçün hərbi gücə əl atmazdı. Amma o çox bir ehtimalla ondan ibarət olub ki, Ermənistan hər bir rəhbərliyi müraciət edib ki, biz burada çox vəziyyətə düşürük, bizə bir
bir günlük vaxt kazandırmalısınız ki, biz qüvvələrimizi cəmləyək, müəyyən ərazilərdən qüvvələrimizi çıxaraq, itki çox verməyin. Bu məqsədlə, belə deyək ki, İranda onlara bir günlük nəfəslik kazandırıb. Yəni deyirəm, siyasi qərarları iddia etdiklərindən müharibədə. Təbii ki, təbii ki. Bilirsiniz, mən bunu dəfələrlə ifadə etmişəm, bir daha ifadə etmək istəyirəm ki, dövlətlərin dini olmur. Nə İranın dövlət dini yoxdur, nə Ermənistanın, nə Azərbaycanın. Dövlətlərin maraqları var. İran dövləti Azərbaycan adlı dövlətin mövcudluğunda güclü olmasında maraqlı deyil. Mövcudluğu ilə barışıb. Buna bir açıqlama gətirək, mən də yazmışam bu haqda. İstəyərdim bir politoloji izahı olsun bunun. Niyə maraqlı deyil? Bilirsiniz, böyük dövlətlərin böyük dövlət olması üçün 3 əsas şərtlə alınır. Bunlardan biri güclü iqtisadiyyatdır, güclü ideologiyadır, güclü ordudur. İranın iqtisadiyyatı çox pis vəziyyətdədir. İranın istinad elədiyi dəyərlər ideologiya gözdən düşüb. Yəni onun bugünlərə üzərində dayandığı şiə ideologiyası, Cəfəri məhzəbinə dayanan şiə ideologiyası artıq cəlb edici ideologiya deyil. Belə bir cəlb ediciliyi olmayan da ətrafda cəlb edici dövlətlərin xüsusilə də eyni belə deyək ki, coğrafiyanı paylaşan, eyni tarixi paylaşan, eyni mədəniyyəti paylaşan bir dövlətin güclü inkişaf eləmiş dövlət olmasında maraqlı deyil. Çünki o dərhal o bir dövlət cəlb edici olur. Yəni Azərbaycan inkişaf elədikcə, özünün dünyəviliyi genişləndikcə, insan hüquqları, demokratiya genişləndikcə, iqtisadiyyat inkişaf elədikcə İranda yaşayan xalqlar üçün nümunəyə çevrilir, cəlb ediciliyi yaranır. Ona görə də ancaq bunun tarix kökləri ondan ibarətdir ki, İran ümumiyyətlə burada Azərbaycan adlı dövlətinin olmasını istəmirdi. Çünki bunu özünün ərazisindəki Azərbaycan kökənli insanların oradan qopa biləcəyindən narahat idi. Və o narahatçılıq gerçək bir narahatçılıqdır. Ancaq məsələ tarixin də üzərində deyil. Artıq istər İranda olsun, istər dünyanın hər hansısa başqa bir ölkəsində olsun. İnsanlar daha çox azadlıq olan yerə meyil edirlər. Hər bir insan öz potensialını harada daha çox gerçəkləşdirə bilər, ora can atırlar. Məsəl üçün, bu günlərdə mən izlədim, Əfqanistanda qadınlar Talibanın o diktaturasına etiraz edirlər, o çadranı örtmək istəmirlər. Çünki insanlar azadlıq istəyir. 50 il əvvəl insanların azadlığına bağlı bu qədər anlayışı yox idi. Ancaq internet insanlara azadlıq anlayışının nədən ibarət olduğunu göstərib. Bu günləri İranda da mənim gəldiyim qənaət ondan ibarətdir ki, İranda da insanlar məhz dünyəvi, demokratik, insan haqlarına dayanan dəyərlərə meyil edirlər və İranı da narahat edən odur ki, tutaq ki, Ərəb dövlətləri ilə bağlı heç bir narahatçılığı yoxdur. Əvvəllər Türkiyə ilə bağlı narahatçılığı var idi, amma son ilə Türkiyə ilə bağlı onun narahatçılığı da var. Belə siz özünüz keçid elədiniz Türkiyə ilə bağlı məsələyə. İsrail İranı vuracaq yazmışsınız. İndi onu əsaslandırdınız ki, nəyə görə vuracaq yazmışam. Təbii ki, bu məsələdə məntəqənin aparıcı gücü Türkiyədir. Türkiyə-İsrail münasibətləri, Türkiyə-İran balans münasibətləri, bütün bu tandemdə və yaxud da bu üçbucaqda Türkiyənin yeri necə olacaq? Məsələn, İsrail-İran qarşıdurması. Biz məsələn, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın İran-Azərbaycan bu gərginliyində açıqlamasını eşitdik. Dedi ki, İran öz ərazisində yaşayan Azərbaycan türklərinin sayını gözəl bilir. Yəni, o heç zaman Azərbaycana müdaxilə etməz. Təbii ki, İsrailin də İrana saldıracağı, ya müdaxilə edəcəyi, ya İranı cəzalandıracağı, adını nə qoyursa qoyaq. O məsələdə siz necə düşünürsünüz? Bugün özü qərb ölkələrlə problem yaşayan, yəni 10 səfirin getməsi, bunlar hamısı getməsi ilə bağlı ölkə prezidentinin açıqlaması. Mən düşünürəm ki, Türkiyənin diplomatiya tarixində bir ilk oldu bu. Ümumiyyətlə, dünya diplomatiya tarixində bir ilkdir. Mən istəyərim o məsələyə də sizin fikrinizi eşidək və İran-İsrail tandemində Türkiyənin yeri. Çox gözəl bir mövzudur, amma mən onu qeyd edeyim ki, burada veto hüququ, İsrailə veto hüququ qoya biləcək iki dövlət mövzudur. Biri Amerika Birləşmiş Ştatlarıdır, biri Rusiyadır. Rusiya. Digər dövlətlərin heç biri İsrailə veto qoymaq hüququna, daha doğrusu imkanlarına malik deyil. Amma Birləşmiş Ştatlar... Məsələn, Böyük Britaniya malik deyilmi? Xeyr.
Birleşmiş Ştatlar və Rusiya istisna olmanın heç bir dövlətin o imkanları yoxdur ki, İsrail hər hansısa bir qərarından çəkinsin. Çünki aydın görsənən bir şey var. Amerika Birleşmiş Ştatlarında dövlət başçısı ilə görüşən İsrailin baş naziri Rusiya gəldi və Rusiya prezidenti ilə 5 saatlıq danışıqlar apardı. Bu danışıqlarla bağlı onu qeyd edilib ki, o danışıqlar 3 saat keçilməsi nəzərdə tutulub, ancaq 5 saat çəkib. Rusiya prezidenti kimi bir adamın o qədər çox boş vaxtı yoxdur ki, kiməsə artıq vaxt ayırsın. Eyni zamanda Rusiya ilə İsrail arasında ayrı bir strateji, önəmli məsələlər yoxdur ki, onun ətrafında saatlarının danışığı aparmaq ehtiyacı yaransın. Bilirsiniz ki, onların arasında, iki dövlət, yəni İsrail ilə Rusiya arasında ticarət dövriyyəsi təxminən 2 milyard səviyyəsindədir. Yəni, o qədər kiçikdir ki, həm İsrail üçün, həm Rusiya üçün o qədər önəmsizdir ki, onun ətrafında saatlarla danışmaq ehtiyac yoxdur. Digər tərəfdə, hər hansı bir bölgədə toqquşmurlar ki, o məsələləri, o problemləri çözmək üçün saatlarla danışıq aparsınlar. Məlumatlara görə, İsrailin baş naziri Rusiya prezidenti ilə görüşmək üçün səhər saat 5-də öz ölkəsindən çıxıb ki, saat 10-da danışıqlara çatsın, saat 10-da Soçidə danışıqlar başlayır. Yəni, əgər bu önəm daşımasaydı, İsrail kimi bir dövlətin başçısı səhər saat 5-də vətəndən qalxıb başqa bir ölkəyə getməlidir. Bu, danışıqların önəmini göstərir. Ən önəmlisi isə, yayılan məlumatlara görə, əldə olunan razılığa görə yaxın zamanlarda Rusiya, Amerika Birleşmiş Ştatları və İsrailin təhlükəsizlik məsələləri üzrə aparıcı şəxslərin üslü formatda görüşün keçilməsi ilə bağlı razılıq əldə olunub. Burada iştirak edəcək Rusiya tərəfindən Təhlükəsizlik Şurasının katibi, Amerika tərəfindən iştirak edəcək Prezidentin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri və İsraildən də təbii ki iştirak edəcək Təhlükəsizlik Şurası üzrə Şuranın katibi. Yəni, faktik olaraq bu üçlü format onu göstərir ki, məhz hərbi məsələləri müzakirə edilir. Üç hərbi məsələlərə cavabdeh adam, təhlükəsizlik məsələlərinə cavabdeh adam, özdə necə bir ziddiyyətli şeydir. Rusiya, Amerika Birleşmiş Ştatları aralarında çox kəsin ziddiyyətlər var, amma o ziddiyyətlərə baxmayaraq, İsrail onların ikisini bir araya gətirir. Yəni, İsrail buraya başqa bir dövləti qoşmur. Nə Böyük Britaniyanı, nə Avropa Birliyini, nə Türkiyəni. Yəni, İsraildə də, bütün dünyada da anlayırlar ki, onları çəkindirəcək iki dövlət mövcuddur. Biri Rusiyadır, biri Amerika Birleşmiş Ştatlarıdır. Və Rusiyanın razılığı olmadan da İranı vurmaq istəmirlər və vurmayacaqlar. Mən gəldim qənaət ondan ibarətdir ki, hazır ki, İsrail hökumətinin qarşısında duran yeganə məsələ Rusiyanın razılığını almaq, təbii ki, Amerika Birleşmiş Ştatlarının razılığını ehtimal edirəm ki, alıblar və ondan sonra İranla bağlı çəkindirici adımlar atacaqlar. Türkiyəyə gəlirsə, Türkiyənin belə bir imkanları yoxdur ki, nə İsrailə, nə hər hansısa bir dövlətə regionda böyük müharibə ilə bağlı veto qoymaq imkanları olsun. Çünki onun üçün gərək özünün çox ciddi çəkindirici imkanların olsun. Məsələn, Rusların istər hava hücumundan müdafiə sistemləri, istərsə də hücum silahları imkan verir ki, İsrailin tərəfi bu məsələdən çəkinməyə inandıra bilsin ki, mən buna imkan verməyəyim. Amma Türklərin belə bir imkanı yoxdur. Bizim Türkiyəyə olan sevgimizə baxmayaraq, gerçəklik bundan ibarət. Digər tərəfdən, o sonuncu məsələ ilə bağlı, Türkiyə prezidentinin o açıqlamasını Azərbaycanda ruh yüksəkliyinə belə şeylə qarşılayanlar olsa da mən bunu çox yanlış hesab edirəm. Yəni o dünya 5-dən böyüdür tezisinin davamı kimi dəyərləndirildi mən belə başa düşürəm, eləmi? Yox, o bilirsiniz dünya 5-dən böyükdür, o bilirsiniz Təhlükəsizlik Şurasının 5 daim üzvlərini nəzərdə tutur. Yazıcıda olan Almanya təxminən bir 10 il bundan əvvəl eyni təşəbbüslərlə çıxış eləmişdi. Yaponiyanın belə təşəbbüsləri var idi, onlar da. Hindistanın belə istəkləri var. Ancaq hər kəs anlayır ki, istər Təhlükəsizlik Şurasının daimi üzvləri, istərsə də bu məsələdə maraqlı olan dövlətlər anlayır ki, burada çox belə deyək ki, effektli mexanizm tapmaq da çox çətindir. Çünki oradan veto hüququ qaldırılsa bir problem olacaq. Veto hüququ qaldırılmayıb, o üzvlərin sayı artırılsa, onda orada hər hansı bir məsələdə anlaşmaq çətin olacaq. Bilirsiniz ki, hətta bəzən 15 dövlətin anlaşılmamalı üzvlətindən bir çox məsələləri
gündəmə gətirib həyata keçirmək olmur. Hətta veto qoydular, Təhlükəsizlik Şurasının iclaslarına belə çıxmır. Əgər sabahları 5 deyil 10 dövlətin veto hüququ olsa, deməli daha çox bu mexanizm işləyəcək də. Yəni hər məsələdə biri narazı qalıb veto qoysa, bu mexanizm işləməyə. Bu narazılıq var. Amma təbii ki, o mexanizmin də təkmilləşdirilməyə ehtiyacı var. Bunu qeyd edelim ki, Almanya'da, Japonya'da, Türkiye'de ifade edilir. Hatta Afrika Birliği de dəfələrlə bunu ifade edilir ki, Afrika qitəsinin orada bir təmsilçisi yoxdur. Belə ifadeler olur. Ama bunlar hələlik gerçək mexanizm halına gəlib çatmır. Hesab edirəm ki, məsəl üçün, BMT Baş Assambleyasının rolunu bir qədər artırmaq olar. Bununla daha bir çox təsir eləmək olar. Amma bütövlükdə o mexanizmləri söküb təzədən yığmaq hamı üçün ciddi problemlər törədəcək. Ona görə də Rusiyada, digər dövlətlərdə qalıblar ki, biz bunu yaratmışıq, indi bunu dağıdıb yenisini nə yaradaq bilmirik. Rusiya prezidentinin çox qəşə bir ifadəsi var idi. Deyir ki, bu doğrudur, haqlıdır. Amma əgər biz bu veto hüququnu ləğv eləsək, bu çevrilib olacaq BMT-dən əvvəlki Millətlər Liqasının 18-ci ildə Millətlər Liqasının vəziyyətinə düşəcək. O da haqlı fikirdir. Ancaq dövlətlərin də öz maraqlarını təmin etmək üçün mübarizə aparmaq haqları var. Türkiyənin də, Almaniyanın da və digər dövlətlərində belə haqları var. Amma bu məsələ 10 səfirin Türkiyədən çıxarılması, persona non grata elan edilməsinə bağlı deyil. Sadəcə olaraq Türkiyə rəhbərliyinin mənim qənaətimcə bir qədər əsəbilik mövcuddur. Bu əsəbilik nəticəsi olaraq o 10 səfirə persona non grata elan edəcəklərinə bağlı bəyanat səsləndirmişdir. Amma elan edilməyib də? Edilməyib. Mən izlədiyimə görə istər Müdafiə Naziri, istərsə də Milli İstihbarat Təşkilatının rəhbəri prezidentlə görüşərək onu bu fikrindən daşındırmağa çalışıb ki, bu bizim zərərimiz olacaq. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının səfirini qovmaq sənin ondan almaq istədiyin 40 ədəd F-16-nın və yenilənməsini istədiyin 80 F-16-nın məsələsinin üzərinə xətt çəkir. Yəni, Türkiyə ilə Amerika Birleşmiş Ştatları arasındakı münasibətlərin həddindən artıq zədələcisi məsələdir bu. Sən Amerika Birleşmiş Ştatlarının səfirini o zaman qova bilərsən ki, o elə bir addım atsın, Amerika elə bir addım atsın ki, sənin onun üçün tam mənəvi haqqın olsun. Ancaq səfir neyinim? Səfir sənin təsis etdiyin Avropa İnsan Haqları Məhkəməsinin qərarını izah etməyini istəyir. Sənə təzik etməyib, sənə demir ki, bu adam hökmən azad olmalı. Sadəcə olaraq deyiblər ki, Osman Kavala haqqında Avropa İnsan Haqları Məhkəməsinin qərarı icra olmalıdır. Siz bilirsiniz ki, o Avropa İnsan Haqları Məhkəməsinin üzv olan dövlətlərin hamısı üçün o məhkəmənin qərarları məcbur edir, icra edilməlidir. İcra edilməyəndə o Avropa Şurasına kimi gedib çıxır, Nazirlər Kabinetinə kimi, Avropa Şurası Nazirlər Komitəsinə kimi gedib çıxır ki, onlara sanksiyalar tətbiq olunsun. Çünki sən imza atıb öhdəçilik götürmüşsən. Türkiyə Avropa İnsan Hüquqları Məhkəməsinin təsisçilərindən biridir. Özü təsis edib, onun nizamnaməsinə özü yazıb. İndi sən onun yazdığı nizamnaməsinə əməl etmirsən və bunu səndən istəyənlərə çox irad bildirə bilərsən, amma çox aqressiv şəkildə etiraz etmək yanlışdır. Xaqani bəy, sizə elə gəlmirmi ki, Sayın Erdoğanın o yanaşması, onun ölkə səfirləri ilə bağlı yanaşması biraz da ölkədə mövcud olan gərginliklə bağlıdır. Hətta siz neçə gün öncə də qeyd etmişdiniz ki, ölkədə bir zənginlərin qiyamı var. TÜSİAD yeni bir toplantı keçirib. Mən istəyərdim bu məsələ haqqında da fikrinizi eşidək. Nə baş verir Türkiyədə keçirdik qardaş olsun? Türkiyə çox ciddi sosial iqtisadi böhran keçirir. Faktik olaraq son bir ay ərzində Türk lirəsi dollarla müqayisədə 1 lirə ucuzlaşıb. Yəni bir ay əvvəl Türk lirəsi, bir Amerika Birləşmiş Ştatları dolları 8,5 Türk lirəsi idi. Ancaq bu günləri artıq 9,6-nı keçib 10 liraya yaxınlaşır. Bu o deməkdir ki, Türk vətəndaşları bir ayın içərisində kifayət qədər kasıblayıblar. Eyni zamanda o zəngin insanlar, iş adamları,
bank sahipleri, bunlar çok ciddi itkiye məruz qalıblar. Bilirsiniz ki, Türkiye'nin 450 milyard harici borcu var. Liranın bir dolar karşısında bir lira bir ay arzında ucuzlaşması hemen 450 milyard borcu olan insanların borcunun üstüne 450 milyard lira gelmesi demektir. Çünkü onlar hariçten borcu, krediti dolar ve avro ile götürüpler, onu öz ülkelerine çevirirler liraya, sanayiye yatırıplar, kent tasarrufatına yatırıplar, turizme yatırıplar veyahut da kredi şeklinde insanlara verirler, lirayla vatandaşlara verirler. Ancak həmin borçlu olduğu banklara, xarici banklara, maliyyə institutlarına dollar şeklinde qaytaracaklar. Yani liranın ucuzlaşması onları çok ciddi itkilere məruz qalır. Bu itkilerin altında Türk sənayesi əzilir ve Türkiye Sənayeçiləri ve İş Adamları Birliği, kısa olarak TÜSİAD adlandırılan bu qurum ona etiraz edir. Çünkü onlar çok büyük itki altındadırlar. Hakimiyyətin səhv iqtisadi siyasetinin, səhv xarici siyasetinin təzikləri altında çok büyük itkilere məruz qalırlar. Ve onu da qeyd edelim ki, uzun illerde Türkiye ictimaiyyatının aparıcı isimleri, vətəndaş cəmiyyətinin təmsil edən önemli imzalar TÜSİAD'ı tənqid edirdi ki, niye münasibət bildirmirsiniz? Ölkənin düşdüyü bu vəziyyətə münasibət bildirmək lazımdır. Ve faktik olarak TÜSİAD da cəmiyyətdən gələn çağrışlara reaksiya veribdi. Özü də çox belə deyək ki, ağlı şəkildə, əsaslandırılmış şəkildə ölkəni düşünərək, çünki bir ölkənin güclü iqtisadiyyatı olmadan o ölkə heç zaman güclü ola bilməz. Bizim dostlarımız bəzən yanılırlar və elə hesab edirlər ki, Türkiyənin güclü lideri varsa, bu Türkiyənin güclü dövlət olması deməkdir. Yenə deyirəm, Türkiyə həddindən artıq böyük borc altındadır və cəmiyyət o borcun altında çıxılır. Yəni siz Türkiyə ilə əlaqəsi olan insanlardansınız, bilirsiniz. Bizim də Türkiyədə yaxın yaşayan dostlarımız, yaxınlarımız var. Məsəl üçün o Türkiyə Mərkəzi Bankının son qərarından sonra mən yaxınlarımın biri ilə danışırdım. Mənə dedi ki, küçə qaynayır. Yəni insanlar çox narazıdır. Küçə belə partlayış, sosial partlayış həddinə gəlib çatıb. Qəfildən insanlar görür ki, kasıbladır. Bir gün içərisində, bir saatin içərisində kasıbladır. Belə hərəkətlər bir qayda olaraq sosial partlayışlara yol aça bilən hərəkətlərdir. Amma təəssüf ki, Türkiyənin hazırki hakimiyyəti sanki iqtisadiyyatı önəmsiz bir məsələ kimi görərək, əsasən beynəlxalq aləmdə manevrələr eləməklə, müxtəlif konfigurasiyalar qurmaqla vəziyyətdən çıxacağından bile düşünülür. Sizin verilişdə bir dəfə də mən ifadə etmişəm. Türkiyənin diplomatiya tarixində Abdülhamid taktikası deyilən bir şey var. Abdülhamid'in nə elədiyi bu günləri Erdoğan elədiklərin eynidir. Osmanlı'nın iqtisadiyyatı çökürdü, ancaq o müxtəlif kombinasiyalar qururdu. Rusiyaya qarşı İngiltərə ilə kombinasiya qururdu, İngiltərəyə qarşı Rusiya ilə kombinasiya qururdu. Amma sonunda neyin nədi? Sonunda Kipr adasın İngiltərəyə icarəyə verdi. Çünki büyük borcu var idi, borcunu qaytara bilmirdi, vergi yığa bilmirdi. Yəni analoji aldı indi. Bəli, oxşar vəziyyətdir. Yəni analoji deyil, amma çox oxşar vəziyyətdir. Çünki Türkiyənin borcu artır. Əgər liranın dəyərdən düşməsinin qarşısını ala bilməsələr, bu faktiki ölkənin idarə olunmaz vəziyyətə gətirib çıxara biləcək. Məsəl üçün, bugün dünyada söhbət inkişaf edilmiş dövlətləri nəzərdə tuturam, yəni Afrikanın qəbilə dövlətləri nəzərdə tuturam. İnkişaf edilmiş və inkişaf edilməkdə olan dövlətlər arasında Türkiyə qədər milli valyutası çox dəyərdən düşən ikinci bir dövlət yoxdur. Bəli. Xaqan Bey, çox təşəkkür edirəm. İzləyicilərdən də çox xahiş edirəm ki, verilişimizi bəyənib paylaşsınlar. Verilişimizin qonağı politoloq Xaqani Cəfərlidir. Xaqani Bey, mənim yadıma gəlir, yəni bəlkə də o qədər detallardan yadıma gəlməsə, İranda yaşadığım dönemde belə bir ifadə var idi ki, o vaxtı inqilabın ilk illərində İslamın siyasətə qarışmamasını irəli sürənlərə qarşı Ruhullah Xomeyni onları İslam'ı Amerika'ya adlandırmışdı. Yəni Amerikan İslam'ı adlandırmışdı. Yəni söhbət nədən gedir? Siyasət və İslam.
Son günlər bundan bağlı sizin də bir açıqlamanız Bəli. Oldu. Siyasi İslam faktoru ilə bağlı. Zaten biz Türkiyədən danışırıq. Türkiyədə də son zamanlar İslam faktoru ilə bağlı. Yəni müxtəlif, yəni cəryanlar, müxtəlif fikirlər, müxtəlif fikir adamlarının açıqlamalarına şahid oluruq. Elə yeri gəlmişkən Türkiyədən danışırıq. Bu siyasi İslam məsələsini sizin dəyərləndirməniz necədir? Məntəqədə siyasi İslamın çəkişi nə qədərdir? Bu son günlər biz siyasi İslamın bir də İran üzünü gördük Azərbaycana qarşı. Bugün Azərbaycanın özündə belə həmin o siyasi İslamın törtöküntülərinə qarşı dövlətin mübarizəsinə şahid oluruq. Mən istəyərdim bu siyasi İslam faktorunu məntəqədə sizin dilinizdən eşidək. Hansı səddədir, hansı səviyyədədir? Vəziyyət yaxşı deyil. Nədən ötəri deyirəm yaxşı deyil? Bilirsiniz ki, bir neçə il əvvəl çox böyük bir araşdırma aparılmışdı və o araşdırmanın nəticəsində məlum olmuşdu ki, Türkiyədə yaşayanların 23% Türkiyə vətəndaşlarının 23% şəriət dövlətinin olmasının tərəfdarıdır. O səhv eləmirəmsə təxminən bir 10 il, 12 il əvvəl bizimlə müqayisədə rəqəm çox yüksəkdir. Çox yüksəkdir. Və ötən illər ərzində Türkiyədə bu rəqəm kifayət qədər yüksəlib. Bilirsiniz ki, Türkiyədə Diyanət işləri, yəni din işlərə baxan nazirliyin səlahiyyətləri həddindən artırılıb, təhsil imkanları, cəmiyyətdə təhsil imkanları artırılıb. Digər tərəfdən Türkiyədə çoxsaylı cəmaatlar var, dini cəmaatlar. Onlar həddindən artıq güclənirlər. Hətta müxtəlif dövlət qurumlarına təmsilçiləri onlar təqdim edir ki, tutaq ki, filan nazir və yaxud filan idarənin rəhbəri filan kəs olmalıdır. Belə vəziyyətdə isə çox acınacaqlı bir vəziyyət yaranır. Atatürkün mədəniyyət üzərinə qurduğu dövlət tədricən siyasi İslamın üzərinə keçir. Hətta dövlətin qurucusu, Türkiyənin bugünkü Türkiyənin qurucusu, Türkiyəni işğaldan xilas etmiş böyük sərkərdə təhqir olunur. O şəxs tərəfindən təhqir olunur ki, o həmin dövlətdə nazir vəzifəsinə tutur, onun həmin dövlətin büdcəsindən əmək haqqı qalır. Onlar açıq-aşkar bu şəxsi təhqir edirlər və dövlət də ona dövləti təmsil edən hakimiyyətdə heç bir reaksiya vermir. Çünki bugünkü Türkiyə hakimiyyəti özü siyasi İslamı təmsil edir və getdikcə də o siyasi İslamdan asal düşür. 10 il əvvəl Erdoğanın Türkiyə cəmiyyətində reytingi yüksək olduğu üçün siyasi İslamdan asılı o qədər deyildi. Ancaq cəmiyyətdə mövqələri azaldığı üçün o qatı tərəfdarlarından asılığı artır. Bu məntiqdir. Yəni artıq qanundur. Bu qanundan qaçılmalıdır. Əgər sənin cəmiyyətdə yeganə dayağın bu İslamçılar qalırsa, sən onların dediyinə oturtdurmalısın. Mən çox təəssüf edirəm ki, bu Türkiyə üçün çox arzu olunmaz nəticələr doğurur. Bir tərəfdən Türkiyədən kapital qaçır, digər tərəfdən Türkiyədən çox ciddi beyin axını var. Türkiyə gəlir Əfqanistandan, Suriyadan, Liviyadan, müxtəlif Afrika ölkələrindən savadsız, heç bir təhsili olmayan insanlar gəlir. Paralel olaraq Türkiyədən təhsilli şəhər əhalisi qaçır. Məsəl üçün İstanbuldan özdə qaçanların böyük əksəriyyəti də Türkiyənin tərk edənlərin böyük əksəriyyəti təəssüf ki, Türk kökənlidir. Bax, Erdoğanın siyasətini mən tənqid edəndə bizim dostlarımızın bəzilərinə çox inciyir. Türkiyədə Türkiyə olan rəğbət, Erdoğan olan siz rəğbət. Siz bir qardaş ölkəyə yəni olan yerdən küsənlər kimi, ürəyiniz yandığına görə təmin edirsiniz. Mən bir şey ifadə edeyim də, bunu ilk dəfədir ifadə edirəm Azərbaycan mətbuatında, efirində. Belə məlumatlar var ki, 2050-ci ildə, yəni 30 il, təxminən 30 ildən sonra Türkiyədə türklərlə qeyri-türklərin sayı bərabərləşəcək. Və 2060-cı ildə türklər Türkiyədə azlıq vəziyyətinə düşəcəklər. Bax, bu günləri Türkiyədə 10 milyondan artıq qaçqın var. Suriyadan, Əfqanistandan, Liviyadan və müxtəlif Afrika ölkələrindən. Onlar həddindən artıq ucuz əmək haqqına işləyirlər və bəzən deyirlər ki, yalnız bir yemək, bir qarın yeməyi işləyirlər, amma o şəhər əhalisi, o yerli türklər onlar işləmək istəmirlər və onlar işlərini itirirlər. Eyni zamanda o çox saylı, çox milyonlu qaçqın ordusunun yaratdığı ağır mühür türkləri
dözümsüz hala getirir. Mən İstanbul'da olanda bunun dəfələrlə şahid olmuşam ki, İstanbul mədəniyyətini təmsil edən insanlar o rəftarla barışa bilmirlər ki, bu mədəniyyətsiz insanlar bunu eləyir, mən burada yaşaya bilmirəm. Və beləliklə də Türkiyə çox ağır problemlərin içərisindədir. Türkiyə hakimiyyəti bunları həll etməyə əvəzinə, hansısa 14 əsr əvvəl baş vermiş Məkkədən Mədiniyə o köçün üzərində olan o ənsar macir düşüncəsinin üzərində milyonlarla insanı qəbul edib və deyir ki, ənsar, macir. Bu 14 əsr iki dənə qonşu rayon arasında baş verib və bir neçə 10 adam gedib də, bir uzaqbaşı bir 100 adam gedib bir şəhərdən o birisinə. Yəni hər halda siz gözəl bilirsiniz ki, bunun bir ideoloji tərəfləri var. İdeoloji tərəfləri var, amma bu ən təhlükəlisi odur ki, Türkiyə cəmiyyətinin demografik yapısını dəyişir. Türklər azalır, qeyri-türklər çoxalır. Özü də bilirsiniz ki, Türkiyənin, siz Türkiyədə çoxalan insansınız, bilirsiniz. Türkiyənin şəhər əhalisinin demokratik artımı çox deyil də, türklər nəzər. Yəni bir uşaq doğuda, güneydoğuda. Amma tutaq ki, Suriyalılar gəlib ora, məsəl üçün son 10 ildə gələn Suriyalıların, eləsin var ki, 13 dənə bir 10 ildə gəlib, artıq 13 uşağı var. Bundan heç cürə rəqab... Yəni düşünürsünüz ki, Türkiyə hökumətinin yaratdığı sosial imkanlar onların bu demokratik artımına bəli, şərait yaradır? Bəli, bu belə deyək ki, İslam təfəkküründən, müsəlmançılıqdan çıxış edərək və yaxud da ki, siyasi İslamı ayaqda tutmaq üçün atılan adımlar əslində Türk dövlətinin özünün mahiyyətini dəyişir. Bilirsiniz ki, böyük sultan Sultan Səlim Yavuz'a tutulan ən böyük irad ondan ibarətdir ki, Misir və Suriyanı fəth eləməklə Osmanlıda Türk mədəniyyətin Ərəb mədəniyyətinin altına saldı. Ərəb kökənli insanlar daha çoxluq təşkil edir, türklər azlıqda qaldılar və beləliklə də Osmanlı bir türk dövləti olmaqdan çıxaraq bir Ərəb mədəniyyətinin təmsilçisinə çevirir. Bu da artıq başqa bir söhbətin mövzusudur. Başqa, yəni eyni, təxminən oxşar bir yəni, proses gedir. Yəni, deyirlər, göy türklər, ey türk ulusu deyə müraciət edirdi öz millətinə. Sonra Osmanlının son illərində İslam ümməti oldu. Bəli. Bu özü də. Çox təəssüf ki, bizim verilişin vaxtı sona çatmaq üzrədir. Sizin bir açıqlamanız haqqında da soruşmaq istəyirəm. Əslində, son iki il ərzində bu pandemiyanın yayılması, bir də dövlətlərin idarə olunması, pandemiya müqabilində dövlətlərin bir keyfiyyətini ortaya çıxardı. Siz Finlandiya, deməli, Respublikada Finlandiya yeganə Skandinav ölkəsidir ki, bu Respublikadır. Bəli. Digərlərindən fərqli olur. O birlər krallıqdır. Konstitusiyalı monarxiyadır. Bəli. Və orada qadınların hakimiyyəti var. Və siz qeyd edəmişsiniz ki, ən yaxşı pandemiyadan çıxan və dünyanın nümunəvi ölkəsi olan Finlandiyadır. Bəli. Bax, Finlandiya təcrübəsini necə dəyərləndirirsiniz və Finlandiya ilə bağlı mən istəyərdim düşüncənizi bölüşəsiniz. Finlandiya dünyada çox istisna olan cəmiyyətlərdən də, dövlətlərdən də. Çox qeyri-adi bir dövlətdir, cəmiyyətdir. Nədən ötəri? Bilirsiniz ki, çox kiçik bir ölkədir, əhalisinin sayı da azdır. Amma tarixi boyu çox qəribə bir istisnalar yaradıb. Məsəl üçün, 2-ci Dünya Müharibəsi ərəfəsində biz Polşa kimi böyük dövləti işğal elədilər, amma Stalin Finlandiyanı işğal eləyə bilmədi. Halbuki o Ribbentrop-Molotov paktına görə Sovet İttifaqı oranı işğal etmək hüququ əldə eləmişdi. 39 illə Stalinin 450 minli ordusu sərhədi keçdi, amma 3 milyonlu ölkəni işğal eləyə bilmədi. Ordunun qarşısını aldılar, 6 dəfə çox itki verməyə məcbur etdilər. Çox qəribədir ki, orada nə faşistlər öz adamını hakimiyyətə gətirə bilmədi, nə də kommunistlər, cəmiyyət ona imkan vermədi. Çox mühərrik bir cəmiyyət. Faktik olaraq... Biz Finlandiya haqqında bəyaz zambaqlarda oxuyuruq. Çox ki. İndi də məsəl üçün bir nümunə yaradıblar. 5 xanım rəhbərliyə etdi partiya, koalisyon bir hökumət qurub və pandemiya ilə bağlı çox uğurlu siyasətlər var. Ümumiyyətlə, Rüfət bəy, səhv eləmirəmsə, Dünya Bankının, yoxsa dəqiq indi unutmuşam, hansısa bir beynəlxalq təşkilatın sifarişi ilə bir araşdırma keçilmişdi bu pandemi ilə effektli mübarizə aparan dövlətlər. Və o nəticəyə gəlmişdi ki, pandemi ilə effektli mübarizə aparan ən yaxşı dövlətlər qadınların rəhbərliyi etdiyi dövlətlərdir. Nə gözəl.
Xaqan bəy, sizə təşəkkür edirik. Çox fərqli biz İsrail-İran münasibətlərindən başladıq. Qardaş Türkiyədəki mövcud durumu dəyərləndirdik və Finlandiyada bitirdik. Hər halda politoloji yanaşmalarınız bizim üçün çox dəyərlidir. İzləyicilərin nəzərinə çatdırıram ki, bugünkü verilişimizin qonağı politoloq Xaqani Cəfərli idi. Xaqani bəylə ötən ay, oktyabr ayında dünyada baş verən olaylar müstəvisində həm İsrail-İran münasibətlərinin gərginləşməsi, həm Türkiyədə baş verən proseslər, həm də pandemiyadan hansı ölkələr uzağa çıxa bildi. Bu mövzulara aydınlıq gətirməyə çalışdıq. Nə qədər çalışdıqsa, buna yəqin ki, izləyicilərimiz özləri qərar verəcəklər və dəyər verəcəklər. Çox sağ olun, Xaqani bəy. Mən təşəkkür edirəm, var olun və Kanal 13 televiziyasının izləyicilərini də dəvət edirəm ki, daima izləsinlər, bəyənsinlər, paylaşsınlar. Çox sağ olun, hər zaman dəstək verirsiniz. Əziz izləyicilər, daha bir canlı bağlantımızın sonuna gəlib çatdıq. Sağ olun, sağlıqla qalın, Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun.